İslam İnqilabı Keşikçiləri Korpusu Aerokosmik Qüvvələrinin Tehrandakı hava bazasında güclü partlayış baş verib. Hərbi bazanın partlayış anının görüntüləri yayılıb. Bildirilib ki, burada İranın yaxın şərqdə dəstəklədiyi qruplaşmalara göndərilən hərbi raketlər və pilotsuz uçuş aparatları istehsal olunur. İslam İnqilabı Keşikçiləri Korpusu rəhbərliyi isə hadisə ilə bağlı hələlik şərh verməyib. Son dövrlər Sepaha məxsus hərbi bazalarda, eləcə də İranın hərbi obyektlərində müəmmalı partlayışlar qeydə alınır.